Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 38 yaşlı model qəfil öldü. ET Bachelor reality şovsunun ulduzu 38 yaşında dünyasını dəyişib. Milli Az Daily Mail istinadla bildirir ki, Playboy jurnalı üçün şəkillər çəkdirən iki məşhur futbolcu ilə eşq yaşayan Tabby Brown vəfat edib. O, həmçinin Snoop Dogg'un kliplərinə də çəkilib. Modelin ölüm səbəbi açıqlanmır.